Türk kinosunun meşhur aktyoru Süleyman Turan 82 yaşında vəfat edib. Sənətçi bugün səhər saatlarında İstanbul'daki evinde ürək tutmasından dünyasını dəyişib. Sənətçinin ölümü ile bağlı Türkiyəli məşhurlar başsağlığı mesajları yayımlayıb. Qeyd edək ki, əsl adı Süleyman Başturan olan aktyor bir sıra məşhur kino və teatr layihələrində yer alıb. O, Türkan Şoray, Tamer Yiğit, Öztürk Serengül kimi məşhur aktyorlarla eyni səhnəni bölüşüb. Süleyman Turan həmçinin rejissor kimi də fəaliyyət göstərib. O, Dönmə Dolab, Baş Bəlası, Sevgili Dayım kimi filmlərin rejissoru olub.